وذكر فإن الذكرى تنفع المؤمنين. الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين أما بعد. Ən birinci qardaşlarımı salamlayıram. Əssalamu aleykum və rəhmətullahi və barakatuh. Və elhamdülillah qardaşlarımız istədilər ki, xatırlatma eləyək. Və həqiqətən də möminlərə xatırlatma etmək həqiqətən də möminlərə fayda verir. Necə ki, Uca Allah öz kəlamında buyurur ki, Fəzzəkkir, xatırlat, fə innə zikra tənfə'ul müminin. Həqiqətən də xatırlatmaq möminlərə fayda verir. Və elhamdülillah xatırlatmaq istədiyim həm qardaşlarıma, həm də özümə bir neçə məsələ var. Onlardan birincisi, təbii ki, hər zaman olduğu kimi bütün nəsihətlərin başında gəlir hansı ki, o da təqvadır, Allah subhanahu və təalədən qorxmaqdır. Çünki Allah subhanahu və təalədən qorxmaq bütün xeyirlərin açarıdır, bütün xeyirlərin başıdır, əvvəlidir. Çünki təqvanın, necə ki alimlər tərifini veriblər, təqva Allah subhanahu və təalənin əmrlərini yerinə yetirib, Allah subhanahu və təalənin qadağan etdiyi şeylərdən də çəkinməkdir, təqva budur. Və necə ki Allah subhanahu və təalə ondan qorxmağımızı bizə əmr edib. Və Allah subhanahu və təalə buyurur ki, Yə əyyuhəl-ləzīnə əmənuttəqullahə. Ey iman edənlər, Allahdan qorxun. Və Allah subhanahu və təalə bu ayədə əmr edir ki, ondan qorxaq. Yə əyyuhəl-ləzīnə əmənuttəqullahə. Allahdan qorxun, əmrdir burada. Və sonra ayənin davamında Allah subhanahu və təalə əzəmətli bir kəlam deyir. Və istəyirəm ki, təqvadan kənara çıxıb bu məsələyə toxunaq. Çünki çox mühimdir və necə ki biz bugün həmən gündəyik və bu günü adlandırırlar 1 aprel aldatma günü. Hansı ki deyirlər ki, bugün aldatma günüdür. Subhanallah, təəssüf edirik ki, bəzi müsəlmanlar, bəzi möminlər də kafirlərin qoyduğu bu sünnəyə düçar olublar, düşüblər. Görürsən ki, onlar da bunu tətbiq edirlər. 1 aprel adam aldatma günü. Allah subhanahu və teala'ya sığınırıq. Bu cür rəzillikdən, yalan danışmaqdan, bu cür alçalmaqdan Allah subhanahu və teala'ya sığınırıq. Allah subhanahu və teala özündən qorxmağı əmr etdikdən sonra deyir ki, Ya eyyuhəl-ləzīnə əmənuttəqullahə və qulu qavlən sədidə. Ey iman gətirənlər, Allahdan qorxun və doğru söz söyləyin. Yalan danışmayın. Adam aldatma günü deyə bir şey yoxdur. Bu kafirlərin sünnəsidir və bizə Muhammed sallallahu aleyhi və səlləmin sünnəsindən yapışmaq əmr olunub. Və istərim ki, xatırladım, Allah subhanahu və teala islah etsin. Hətta bəzi möminlər, bəzi müsəlmanlar da bu bəlaya düşüblər. Sonra isə dedik ki, təqva, Allah subhanahu və teala bunu əmr edib. Başqa bir ayədə Allah subhanahu və teala diqqət edin nə deyir? Ya eyyuhəl-ləzīnə əmənu, ya eyyuhəl-ləzīnə əmənu ittəqullahə eyni ləfslə. Ey iman gətirənlər, Allahdan qorxun və kunu mə'as-sadiqin. Ey iman gətirənlər, Allahdan qorxun və doğru danışanlarla birlikdə olun. Sadəcə sənin doğru danışan olmağın kifayət deyil. Yalançılarla oturmayacaqsan. 1 aprel yalan danışma günü etiqadında onlarla oturub durmayacaqsan. Kunu mə'as-sadiqin. Doğru danışanlarla, sadiqlərlə birlikdə olun, deyir Allah subhanahu və teala. Və təqva haqqında geniş danışmaq olar. Allah subhanahu və teala başqa ayələr deyir ki, وَلَقَدْ وَصَّيْنَا الَّذ۪ينَ اُوتُوا الْكِتَابَ مِنْ قَبْلِكُمْ وَاِيَّاكُمْ اَنْ اتَّقُوا اللّٰهِ. Biz sizə də, sizdən əvvəlki kitab verdiyimiz ümmətlərə də Allahdan qorxmağı tövsiyə etmişdik. Və bir çox ayələr var. وَمَنْ يَتَّقِ اللّٰهَ يَجْعَلْ لَهُ مَخْرَجًا. Kim Allahdan qorxsa, Allah ona çıxış yolu verər. وَيَرْزُقْهُ مِنْ حَيْثُ لَا يَحْتَسِبُ. Və ona gözləmədiyi yerdən ruzi verər. وَمَنْ يَتَّقِ اللّٰهَ يَجْعَلْ لَهُ مِنْ أَمْرِهِ يُسْرًا. Və Allah subhanahu ta'alanın kitabında çoxdur bu cür təqvaya çağıran ayələr. Kim Allahdan qorxsa, Allah onun işlərini asanlaşdırar. Ya eyyuhəl-ləzīnə əmənu ittəqullahə. Ya eyyuhəl-ləzīnə əmənu İn təttəqullah. Allah Subhanahu buyurur ki, ey iman gətirənlər, əgər siz Allahdan qorxsaz, şərt qoyub Allah Subhanahu taala. Əgər qorxsaz, qorxmayana aid deyil. Əgər siz Allahdan qorxsaz, yec'al lekum furqana. Allah sizə furqan verəcək. Haqla batilin arasını ayırt etmə bacarığı verəcək yəni sizə. Və sonra isə təqva haqqında yenə deyirəm, geniş danışmaq olar, lakin məqam o deyil, başqa bir mövzuya da toxunmaq istəyirik, ona görə qısa olsun. Allah Subhanahu Taala'dan istəyirəm ki, bizi təqva əhlindən etsin. Sonra isə, əlhəmdülillah, biz artıq mübarək Ramazan ayını geridə qoyduq və mübarək Ramazan günlərini geridə qoyduq. Allah Subhanahu və Teala'dan istəyirəm ki, həm məni, həm məclisdəki qardaşlarımı, həm də bütün müsəlman bacı və qardaşlarımızı bu aydan bağışlanaraq çıxmağı hamısına ehsan etsin, əta etsin. Və toxunmaq istədiyim qısa olaraq məsələ, qardaşlarım, Ramazanın bitməsi ilə Allah Subhanahu və Teala'ya olunan ibadətlər bitmir. Sən necə ki, Ramazanda Rəbbivə ibadət üzərində oldun, bir ay orucları tutdun, bu onu göstərir ki, sən Ramazandan sonra da oruclara davam eləyə bilərsən, sənin buna gücün çatır. Çünki Ramazan məktəb idi, səni örgətdi. Sənə göstərdi ki, sənin gücün, taqətin çatır, sünnə oruclarını tuta bilərsən sən. Birinci, dördüncü gün, hər aydan 3 gün və ilə axır. Və Şəvval ayına girdik, Şəvvaldan 6 gün. Və bu onu göstərir ki, sən nafilə orucları tuta bilərsən. Və sən Ramazanda bir ay boyunca qiyamul leyl gecə namazlarına qalxdın, hansı ki təravih namazıdır. Təravih namazını qıldın bir ay boyunca. Bu da onu göstərir ki, sən Ramazandan sonra da nafilə namazlarını, gecə namazlarına qalxa bilərsən, onları əda eləyə bilərsən. Və sən bu ayda Quran oxumağı çoxaltdın, digər aylarda da çoxalt. Və Allah Subhanahu ve Teala'nı zikr etməyi çoxaltdın, digər aylarda da eyni cür. Çünki aləmlərin Rəbbi olan Allah Azze və Cəllə sadəcə Ramazanın Rəbbi deyil, digər ayların da Rəbbidir. Allah Subhanahu ve Teala buyurur ki, وَعْبُدْ رَبَّكَ Rəbbivə ibadət et. Nə zamanacan Rəbbimizə ibadət eləyək? Həttə yətiyəkəl yəqin. Sənə ölüm gələnəcən. Ramazanda yox, sənə ölüm gələnəcən Rəbbivə ibadət et buyurur Allah Subhanahu ve Teala. Və necə ki sələflər deyərdilər, əgər sən Ramazanda etdiyin ibadətlərin səndən qəbul olunub, olunmadığını bilmək istəyirsənsə, bilmək istəyirsənmi? Ramazanda etdiyin ibadətlər qəbuldur səndən yoxsa yox. Bax Ramazandan sonraki halıva. Əgər Ramazandan sonra da o ibadətlərin üzərində sabitsənsə, əlhəmdülillah, necə ki İbn Rəcəb rahimehullah deyir ki, kişinin Ramazandan sonra Şəvvaldan 6 gün orucu tutması onun Ramazandakı ibadətlərinin ondan qəbul olunmasının dəlilidir. Ona işarədir ki, ibadətlər səndən qəbul olunub Ramazanda. Ona görə çalış, ibadətlərin üzərində sabit qal, hətta Ramazan çıxsa belə. Və sonra isə, madəm ki dedik ki, qeyd elədik ki, Ramazandan sonra da Allah Subhanahu və Teala'nın zikrində davamiyyətdə olmalıyıq, o zaman yerinə düşər ki, qısa olaraq xatırladaq, Allah Subhanahu və Teala'nı zikr etməyin ümumi olaraq fəziləti. Təbii ki, Allah Subhanahu və Teala'nı zikr etmək növlərə ayrılır. Hər növü ayrı-ayrılıqda götürsək saatlarla danışmağa ehtiyac var. Lakin ümumi olaraq Allah Subhanahu və Teala'nı zikr etməyin fəziləti haqqında qısa olaraq Allah Subhanahu və Teala'nın kitabından və Resulü Muhammed sallallahu aleyhi və səlləmin sünnəsindən bir neçə dəlilə baxağın, xatırladağın onları, diqqətlə qulaq asağın qardaşlarımız. Allah Subhanahu və Teala Quran-ı Kərimdə buyurur ki, Ya eyyuhəl-ləzīnə əmənu zkurullaha zikran kəsira. Ey iman edənlər, Allahı çoxlu zikr edin. Və səbbihuhu bukratan və asilə. Və Rəbbinizi gecə və gündüz təsbih edin. Yəni zikr edin Rəbbinizi. Və Allah Subhanahu ve Teala bu iki ayədə də əmr etdi onu zikr etməyimizi, onu xatırlamağımızı. Allah Subhanahu ve Teala'nı zikr etmək sənin ixtiyarı, seçimin olan bir şey deyil. Allah əmr eləyir. Ey iman gətirənlər, Allahı çoxlu zikr edin əmr formasında. Səbbihuhu əmr formasındadır. Onu təsbih edin, onu zikr edin, xatırlayın. Bukrətən və asilə gecə və gündüz. Və başqa ayədə isə Allah subhanahu və teala buyurur ki, Fəzkuruni əzkurkum. İstəyirsənmi aləmlərin Rəbbi Azza və Cəllə sənin adını mələklərin yanında çəksin? Səni zikr etsin, səni xatırlasın. Allah subhanahu buyurur ki, Fəzkuruni əzkurkum. Məni zikr eləyin, məni xatırlayın ki, mən də sizi zikr edim, xatırlayım. Və başqa bu barədə hədis gələcək Muhammed sallallahu aleyhi və səlləmdən daha təfsilatlı toxunacaq bu məsələyə. Allah subhanahu və teala başqa ayədə isə bizim nicat tapmağımızın səbəbinin nədə olduğunu buyurur. Və deyir ki, Allah subhanahu vəzkurullaha kəsiran ləalləkum tuflihun. Allahı çoxlu zikr edin. Ola bilsin ki, siz bununla nicat tapasınız, xeyirli sonluğa çatasınız. Allahı zikr etməklə. Başqa bir ayədə isə Allah subhanahu ve teala əzəmətli bir kəlam söylüyor. Deyir ki, وَالذَّاكِرِينَ اللّٰهَ كَثِيرًا وَالذَّاكِرَاتِ Allahı çoxlu zikr edən kişilər və qadınlar ə'addəllahu ləhum məğfirətən. Allah onlar üçün bağışlanma hazırlayıb. Allahı çox zikr edən kişi və qadınlar üçün Allah bağışlanma hazırlayıb. Və əcran azimə və onlar üçün əzəmətli mükafat hazırlayıb qiyamət günü. Və ona görə də insan çalışmalıdır ki, gecə və gündüz Rəbbini zikr etsin. Dili daim Rəbbini zikr etməklə yaş qalsın. Və bu barədə ayələr çoxdur. Bununla kifayətlənək və Muhammed sallallahu aleyhi və səlləmin səhih sünnəsindən bir neçə hədisə toxunağın. O hədislərdən ən mühimi Allah Resulü Muhammed sallallahu aleyhi və səlləm iki nəfəri misal verir. Diqqətlə qulaq asağın. İki nəfəri misal verir Allah Nəbisi Muhammed sallallahu aleyhi və səlləm. Deyir ki, Məsəlüllazi yəzkuru Rabbəh vəllazi la yəzkuru Rabbəh. Rəbbini zikr edən kimsə ilə Rəbbini zikr etməyən kimsənin misalı məsəlül hayy vəl meyyit. Ölü ilə dirinin misalı kimidir? Rəbbini zikr eləyən kimsə dirinin misalında, Rəbbini zikr etməyən, xatırlamayan kimsə isə ölünün misalındadır. Hətta yer üzərində cəsəd olaraq gəlsə belə o ölünün misalındadır. Və başqa bir hədisdə isə Allah Resulü Muhammed sallallahu aleyhi və səlləm öz Rəbbindən rəvayət edir. Yəni hədis qudsi hədisdir. Deyir ki, Yəqulullahu azza və cəllə. Allah subhanahu və teala buyurur. Muhammed sallallahu aleyhi və səlləm öz Rəbbindən rəvayət edir. Allah belə buyurdu. Ənə İndə zanni abdi bi, mən qulumun mənim haqqımda olan zənni yanındayam. Və ənə mə'əhu izə zəkarani. O məni xatırladıqda, zikr etdikdə mən ondan birlikdəyəm. Mən onunlayam. İstəyirsən Rəbbin səninlə olsun, Rəbbini zikr et. Və sonra Allah subhanahu teala buyurur ki, Fə in zəkarani fi nəfsihi zəkartuhu fi nəfsi. O məni özü özlüyündə zikr etsə, mən də onu özü özlüyümdə zikr eləyərəm, adını çəkərəm, xatırlayaram qulumu. Və in zəkarani fi mələin, o məni bir toplumun yanında zikr etsə, xatırlasa, adımı çəksə, məni xatırlasa, məni xatırlatsa, zəkartuhu fi mələin xayrin minhum. Mən də o toplumdan daha xeyirli bir toplumun yanında qulumun adını çəkərəm, onu xatırlayaram, zikr eləyərəm. Mələklərin yanında Rəbbin sənin adını çəkir, səndən öyünür. Elhamdülillah, Allah subhanahu teala istəyirik ki, bizi o qullarından etsin. Allah subhanahu teala çoxlu zikr eləyən qullarından etsin. Və bir hədisdə isə Muhammed sallallahu aleyhi və səlləm buyurur ki, Səbəqəl müfərridun. Deyir ki, əl-müfərridun olan kimsələr ötdülər, keçdilər savabda hamını. Sahabələr həris idilər. Bir əcir, bir savab, bir xeyir zikr olunsaydı Allah Resulü tərəfindən, dərhal soruşardılar o xeyrin sahibini. Kimdir, hansı əməl sahibidir bu xeyrə çatan? Və baxın, sahabələr deyirlər ki, وَمَنْ مُفَرِّدُونَ Ya Resulallah, kimdir müfərridun olanlar ey Allah Resulü? Onlar hamını ötüb keçiblər savabda. Biz də onlardan olaq. Allah Resulü Muhammed sallallahu aleyhi və səlləm deyir ki, Əz-zəkirun Allaha kəsiran Vəz-zəkirat. Allahı çoxlu zikr eləyən kişilər və qadınlardır müfərridun olanlar. Hansı ki, savabda hamını ötüb keçiblər. Allahı çox zikr eləyən kişi və qadınlardır. Və qardaşlarım, zikirlər çoxdur. Subhanallah, elhamdülillah, la ilahə illallah, Allahu akbar, la havlə və la quvvətə illə billah və ilə axır. Bu zikirlərlə bütün günü çalış, dilin yaş qalsın. Və o zikirləri ayrı-ayrılıqda hər birinin fəzilətindən danışsaq saatlarla vaxt alar. Qısa olaraq bir zikir haqqında xatırlatma etmək istəyirəm. Allah Resulü Muhammed sallallahu aleyhi və səlləm bir hədisdə deyir ki, Kəlimətəni xafifətəni aləl-lisani. İki dənə kəlmə var ki, dildə asandır, yüngüldür. Səqilətəni fil mizən. Tərəzidə ağırdır. Həbibətəni ilə'r-Rəhmən. Rəhmənə sevimlidir. Allah subhanahu və teala sevimlidir o kəlmələr. Subhanallahi və bihamdih. Subhanallahil azim. Subhanallah, diqqət edin. Dildə yüngüldür, tərəzidə ağırdır, Rəhmənə sevimlidir. Subhanallahi və bihamdih. Subhanallahil azim. Başqa bir hədisdə isə Muhammed sallallahu aleyhi və səlləm bu hədisin iki kəlmə dediyi Subhanallahi və bihamdih və Subhanallahil azim. Subhanallahi və bihamdih zikrinin özünə də ayrıca fəzilət gəlib. Necə ki Allah Resulü buyurur ki sallallahu aleyhi və səlləm Mən qalə Subhanallahi və bihamdih fi yevmin mi'ətə mərrə. Kim bir gündə 100 dəfə Subhanallahi və bihamdih desə, gün ərzində 100 dəfə Subhanallahi və bihamdih desə, xuttat xatayahu. Onun bütün günahları bağışlanar. Və in kənət mislə zəbədil bəhr. Hətta onun günahları dənizin üzərinə yığılan o köpüklərin miqdarı qədər olsa belə. Gündə 100 dəfə Subhanallahi və bihamdih desə onun günahları bağışlanar. Başqa bir hədisdə isə eyni zikr haqqında Allah Resulü buyurur ki, kim gün ərzində 100 dəfə Subhanallahi və bihamdih desə, qiyamət günü onun qədər əcri heç kim gətirə bilməz. Yalnız kim bu zikri 100-dən daha çox deyərsə, o ondan çox gətirə bilər. Və ona görə də Allah Subhanahu və Teala'nı zikr etməyin böyük məqamı var, fəzilətləri var və istəyirəm ki, son bir hədisə də toxunaq və onunla da kifayətlənək Allah Subhanahu Teala izni ilə. Və bu hədis bizim məclisimiz üçün də keçərlidir. Baxmayaraq ki, hədisdə başqa ləfz gələcək. İnşallah oxuyağın hədisi. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem hədisdə buyurur ki: "Və məctəməə qavmun fi beytin min buyutillahi." Əgər bir toplum, bir qövm Allahın evlərindən birində toplaşarsa, elm əhli buyurur ki, bura daxil olur bütün zikir məclisləri. Ona görə bu zikir bütün kitablarda diqqət etsəz, bəbu fadlu məcəlisi zikir. Bu cür gəlir ki, yəni elm məclisinin, daha doğrusu zikir məclisinin fəziləti bu cür gəlir. Yəni şərt deyil Allah Subhanahu taala evlərindən birində olsun. Allah Resulü buyurdu ki, əgər bir toplum Allahın evlərindən birində toplaşarsa və ya zikir məclislərindən birində toplaşarsa, Yətlûnə kitaballah, Allahın kitabını oxuyarlarsa, və yətədərasûnəhu beynəhum, və onu Allahın kitabını öz aralarında biri-birinə təlim eləyərlərsə, örgədərlərsə, və yətədərasûnəhu beynəhum illə nəzələt aleyhimus səkinə. Onların üzərinə səkinət, rahatçılıq, huzur enər və sonra buyurur ki, və qaşiyəthumur rahmə, və onları rəhmət bürüyər. Allah Subhanahu Teala rəhməti o məclisdəkiləri bürüyər. Və həffəthumul mələikə, və mələklər onları əhatəyə alar, dövrəyə alarlar. Və sonra isə ən əzəmətli fəzilət deyir ki, hədisdə və zəkərəhumullahu fi men ində. Allah Subhanahu və Teala o məclisdəkilərin adını öz yanındakilərin yanında zikr eləyər. Mələklərin yanında o məclisdəkiləri zikr eləyər. Allah Subhanahu Teala'dan istəyirəm ki, bu məclisimiz də o məclislərdən etsin. Amin. Və Allah Subhanahu Teala bizi Allah Subhanahu Teala'nı çoxlu zikr eləyən qullarından etsin. Amin. Allah Subhanahu Teala günahlarımızı bağışlasın. Amin. Və öz mələklərinin yanında adımızı çəkərək bizi zikr etdiyi qullarından etsin. Subhanakallahumma və bihamdik. Əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və ətubu ileyk. Əssalamu aleykum və rahmetullahi və barakatuh.